Tovuzda qətl hadisəsi törədilib. Hadisə rayonun İbrahimacılı kəndindəki çay evinin qarşısında qeydə alınıb. Çay evini işlədən 1964-cü il təvəllüdlü Ənvər Əlirzayev və onun qardaşı Fərman Əlirzayevlə kənd sakini Maksim Mehdiyev arasında mübahisə düşüb. Bu zaman Maksim Mehdiyev qardaşları bıçaqlayıb. Nəticədə Ənvər Əlirzayev ürək nahiyəsindən aldığı zərbələrdən dünyasını dəyişib. Fərman Əlirzayev isə Tovuz rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Hazırda onun vəziyyəti ağır olaraq qalır. Maksim Mehdiyev polis əməkdaşları tərəfindən saxlanılıb. Faktla bağlı cinayət işi açılıb, araşdırma aparılır.